Turaz Şahin 2021 birgə taktiki uçuş təlimləri davam edir. Təlimlərin planına əsasən Azərbaycan və Türkiyə Hərbi Hava Qüvvələrinin pilotları ətrafı tanıma uçuşlarını icra ediblər. Müdafiə Nazirliyindən verilən məlumata görə uçuşlardan əvvəl təyyarəçilər üçün briefing təşkil olunub, hava şəraiti və digər texniki məsələlər müzakirə edilib, təhlükəsizlik qaydaları çatdırılıb. Sonra türkiyəli pilotlar F-16 qırıcı təyyarələrində, Azərbaycanlı hərbi təyyarəçilər isə MiG-29 və Su-25 təyyarələrində uçuşlar keçiriblər.